Sumqayıt şəhəri özünün ən dinamik inkişaf etmə mərhələsini yaşayır. Son aylarda Sumqayıtda yaranan canlanma və təkamülü hər bir sahədə aydın şəkildə görmək mümkündür. Əmrəlik şəhərində bir neçə istiqamətdə müasir infrastruktur layihələrinin tikintisi uğurla icra olunur. Şəhər sakinlərinin və qonaqların asudə vaxtlarının səmərli təşkil edilməsi üçün yeni salınan dəniz kənarı bulvar kompleksində işlər uğurla davam edir. 106 hektar ərazisi olan bulvarda ən müasir infrastruktur yaradılır. Ərazidə 3 gəzinti sahəsi salınıb. Hazırda 4-cü gəzinti sahəsində abadlıq işləri yüksək zövq və keyfiyyətlə həyata keçirilir. Dənizkənarı bulvar ərazisində yaşıllıqların salınması üçün də hazırlıqlar görülüb. Burada müxtəlif növ ağaclar, mövsümü güllər əkilib və qazon örtüyü salınıb. Yaradılan yaşıllıqlara xüsusi qulluq edilir. Bildirildi ki, bulvarda işlərin tez bir zamanda başa çatdırılması üçün əraziyə texnika cəlb olunub və işçi qüvvəsi var gücü ilə çalışır. Məlumat verildi ki, Dənizkənarı Park Bulvar kompleksində əraziyə münbit torpaq daşınıb, istinad divarları tikilib və üzlük daşlarla üzlənib. Bulvarda böyük kanalizasiya xətti, ərazinin və yolların yağış sularının axıdılması üçün xətlər çəkilib. 4200 kilometr uzunluğunda yolun özülü tikilib, hazırlıq qatı vurulub və səki daşları qoyulub. Müasir işıqlandırma və avtomat suvarma sistemləri yaradılıb. 100 min kvadrat metr sahəyə tam et döşənib və hazırda bu istiqamətdə işlər davam etdirilir. Kompleksdə yaradılan bayraq meydanında və birinci dambada işlər yekunlaşır, ikincidə isə davam edir. Ərazidə sosial obyektlərin və yaşayış komplekslərinin tikintisi aparılır. Sumqayıtda təhlükəsiz şəkildə velosiped idmanı ilə məşğul olmaq istəyənlərin də arzuları gerçəkləşdirilib. Belə ki, Dənizkənarı bulvar layihəsində velosiped həvəskarlarının istəkləri nəzərə alınaraq, onlar üçün eni 3 metr olan xüsusi hərəkət zolağı salınıb. Onu da bildirək ki, sürücülərin rahat gediş-gəlişi üçün eni 16 metr, uzunluğu 3 kilometr olan məsafədə avtomobil yolu salınıb. Sumqayıt bulvarı özünə məxsus gözəlliyi ilə hər kəsin diqqətini cəlb edir. Yeni bulvar Sumqayıtın simasını dəyişərək onu daha modern və yaraşıqlı şəhərə çevirəcəyinə əminlik ifadə edir. Gülü Əliquliyeva, Elbrus İsmayılov, Dünya TV.